gerçekten. Ne güzel. Bir çay içmeye gördüm orada. Sağ. İkinci iclasçı iştirak edildim. Əvəz bəyin bugünkü xüsusən ifadəsindən sonra sərbəst. Və ondan əvvəl oradakı evzadlar barədə digər demək ittihama cəlb olunmuş şəxsində Elnur Şükürovun da ifadələrindən sonra onların günahsız olması qənaətimiz möhkəmlənir. Və ümid edirik ki və tələb edirik ki demək obyektiv bir qərar çıxarılsın. Prosesinin gedişatı qənaət bəxşdir. Yaxşı gedir. Mən güman eləyirəm ki, qənaət bəxşdir. Biz bu şeydən bugün xəbərdar deyilik ki, biz ibtidai istintaqdan bugünə qədər bizim bu sahədən hər cümləsindən xəbərimiz var. Hər gedişatdan xəbərimiz olub, hər gedişatda da təhlilini eləmişik, istər mətbuatda, istər cəmiyyətdə, istər öz aramızda bütün bunların hamısını təhlil eləmişik. Burada Əvəz Zeynalının saxlanılması təbii ki sifarişlidir. Yüksək rütbəli məmurlar tərəfindən Əvəz müəllim saxlanılıb. Saxlanmasının da səbəbi aydındır. Tərtər hadisəsindən danışıb. Tərtər hadisəsinin danışdığına görə və digər hadisələri həllindən sonra çalışdığına görə Əvəz müəllim yüksək rütbəli məmurların hədəfinə düş gəlir. Ona görə də Elçin Sadıqov oyundan çıxandan sonra Elnuru çalışdılar ki Əvəz müəllimin üzünə durğuzmağa. Elnur da yalandan Əvəz müəllimin üzünə nətər dura bilər? Necə dura bilər axı? Nə üçün durmalıdır? Axı bu insanlığa layiq olmayan bir şeydir axı. İnsanlığa layiq olan bir şey olsaydı vallahi durardı da mükafat da alardı. Vay nə üçün durmalıdır axı? Yalandan insanın üzünə durar. Olmayan şeyin üstünde. Mesela orada bir epizodun birini ben deyirəm ki, hamız şahit olduz, hamız da içerideyiz. Mətbuat hamızı içerideyiz. Pılı kimsə götürüb aparıb 11 min Sumqayıt hadisəsində. Götürüb pılı, fakt görünür de. Burada pılı götürüb 11 mini aparıb. Bu Elnur da gəlib deyib ki, sən pılı ona nə üçün vermişsən, nədən ödür vermişsən? Hələ görürsən ki, pıl gedir, pılı başqası aparıb. Kimdir onun familiyası, Mahirdir, nə bilim kimdir. Götürüb bir nəfər aparıb. Və pulu aparıbsa, kimsə aparıbsa, bunlar niyə ittiham olunur? Nə üçün ittiham olunur? Tap gətirdi onu ortalığa. İstintaq niyə tapıb gətirmir ortalığa? Bu günləri o axtarışdadır, çıxıb gedib. Amma bu günləri Elnurla Əvəz ittiham olunur. Nə üçün, nədən ötürü, nə səbəbə? Hal-hazırda məhkəmədə nə qərar oldu? Məhkəmədə hələ qərar yoxdur. Qərar yoxdur bu gün. Bəli, bu ifadələr verildi. İfadə yarımçıq dayandırıldı. Vəsatətlər elan edildi. Tamamilə düzdür. Vəsatətlər nə ilə bağlı idi? Vəsatətin əsası məğzi ondan ibarət idi ki, xanım, Əvəz müəllim xəstədir. Əvvəldən elə, yəni bu barədə Əvəz müəllim vəsatət verilib. Çıxışında da bildirib. Onun gözündə böyükəm kontrakt. Katarakt var, bəli, o xəstəliyi var. O xəstəliyi ilə bağlı Əvəz müəllimin öz inandığı, yəni hələ saxlanılmamışdan qabağa müraciət etdiyi həkim var. Onun vasitəsi ilə əməliyyat olmasının xahişini elədi. Ona da valla dolayı yollarla elə məsələlər qoydular ki ortalığa, yəni vəsadəti mən elə başa düşəm ki qəbul eləmədilər. Mən belə güman elədim. Prosesdə Elnur Şükürovun dindirilməsi ilə davam etdi. Elnur Şükürov hal-hazırda məhkəmədə verdiyi ifadələrini təsdiq etdi və bir daha vurğuladı ki, onun Əvəz Zeynallı tərəfindən hər hansı bir formada ona tapşırıq verilməyib. Əvəz Zeynallı adından istifadə edilərək hər hansı qanunsuz hərəkət yerinə yetirməyib və ona hər hansı bir məbləğdə pul verməyib. Nə pul almayıb, nə pul verməyib. Daha sonra Əvəz Zeynallı ifadə verdi və bildirdi ki, deməli ona qarşı irəli sürülən ittihamlar hər biri əsassızdır və ona qarşı irəli sürülmüş ittihamlarda qeyd olunan məsələlərin ona heç bir aidiyyəti yoxdur. İlk növbədə qeyd etdi ki, Rasim Məmmədovun ailəsindən güya rüşvət alması ilə bağlı ittiham üzrə Elçin Sadıqovdan başqa orada adı çəkilən şəxslərin heç birini tanımır, heç bir halda Rasim Məmmədova və yaxud onun ailəsinə
hədə qorxu gəlməyib, hər hansı formada onlardan pul tələb eləməyib, rüşvət almayıb. Əgər belə deyək, kimsə pul alıbsa, kimsə onun adından istifadə eləyibsə, onun bu məsələdən xəbəri yoxdur. Üzr istəyirəm, fikrimi bitirim, sualları Fəxrəddin mənim cavab verəcək. Daha sonra digər epizodlara toxundu. Bildirdi ki, Elnur Şükürovun ittihamları ilə bağlı onun heç bir adı çəkilən şəxslər heç bir tanışdığı və yaxud bağlılığı yoxdur və həmin ittihamları da qəbul etmir. Daha sonra Əvəz Zeynalı ilə bağlı bir epizod üzrə fikirləri qaldı və həmin epizod üzrə də gələn növbəti prosesdə ifadə verəcək. Növbəti məhkəmə prosesi ayın 7-sinə təyin olunub, iyulun 7-sində davam eləyəcək və həmkarım Fəxrəddin müəllim vəsatətlər verdi və həmçinin mənim keçən prosesdə verdiyim vəsatət müzakirə olundu. Yəni, əşyalı istintaq zamanı götürülən əşyaların geri qaytarılması ilə bağlı məhkəmə həmin vəsatət baxılmamış saxladı və növbəti mərhələlərdə təkrar həmin vəsatəti verəcək. Digər məsələlərlə bağlıdır Fəxrəddin müəllim. Zal iştirakçıları nəzərinə, həmçinin Əvəz Zeynalının diqqətinə çatdırdı ki, o ilkin istintaqa ifadə verməyib. İfadə verməyən bir adamı necə həbs edib məhkəmə zalına gətiriblər? Əlbəttə, ümumiyyətlə, həmin iş əvvəlcədən obyektiv aparılmadığından və Əvəz Zeynalı bu barədə dəfələrlə deyib və yenə də bugünkü məhkəmə iclasında dedi, təkcə dedi, o Dövlət Təhlükəsizlik Xidmətinin təcridxanasında tək kameralı təcridxanasının 66 gün saxlanılıb. Burada hansı obyektivlə söhbət gedə bilər? Əlbəttə, o heç bir ifadə vermir, çünki o irəli sürülən ittihamların hamısını əvvəlcədən rədd edib və hesab edib ki, bunlar əsassız ittihamlardır. Ona görə də ittiham heç bir bu barədə də ifadə verməkdən imtina edib. Elçin Sadovovla bağlı məsələyə qayıdarkən bildirdi ki, 15 illik dost olub, ailə münasibətləri çox yaxşı olub. Rasim Məmmədov epizodu üzrə o xahiş eləyib. Daha sonra Elçin Sadovov iki dəfə çıxıb özü bəyan eləyib və mən də bunu şahidiyyəm oxumuşam və paylaşmışam ki, ortada pul söhbəti yoxdur, olmayıb və alınıbsa əgər pul, Elçin alıb, qaytarıbsa bunu da Elçin alıb. Buna baxmayaraq Elçin Sadovovun verdiyi ifadədən sonra, öz verdiyi ifadədən sonra Əvəz Zeynallıya deyir ki, məni bunların əlindən alın. Necə alacaqdı Əvəz Zeynallı onların əlindən? Əslində Əvəz Zeynallı Sadovova görə həbsdədir hazırda. Elçin Sadovova görə həbsdədir. Bilirsiniz, həmin məsələdə ümumiyyətlə Elçin Sadovov sonrakı, yəni 8-ci ayın 8-ci deyib ki, ümumiyyətlə pul söhbəti olmayıb. Belə bir ifadə olmayıbdır. Yelçin deyib ki, pul alınmayıb və heç kimə də pul verilməyib. Yəni, sonradakı ifadələr, yəqin ki, Yelçin Sadıqov ifadə verəcək, o məsələləri özü aydınlığa gətirir. Amma Əvəz Zeynalı bildirdi ki, ümumiyyətlə o Yelçin Sadıqovdan pul almayıb, ümumiyyətlə sadəcə söhbət olub, xahiş eləyib ki, o məsələlərdə yəni bir media işçisi kimi obyektiv işin araşdırılmasında yardımcı olsun. Başqa bir söhbət olmuyor. Adları hallandırılan icra başçılarından Ağbulka ləqəbli Adil Vəliyev, eyni zamanda diplomat və ləqəbli Zakir Fərəcov məhkəməyə şahid qismində dəvət ediləcəklərmi? Onlar şahid kimi də dəvət olunublar. İştirak yəni, edəcək? Bəli, bəli. İttiham haqqında onlar şahid kimi ifadə verilməsi nəzərdə tutulub. Yəqin ki, məhkəmə bu barədə. Əvəz bəy deyib, niyə məhz 20 min manat? Mən deyilib ki, mən almışam Rasim Əhmədovun həyat yoldaşından. İki barmaq göstərilib deməsinə görə və bu ikinin 22, niyə 20 milyon yox, 200 min yox, niyə 2 min bəli, yox, 2 manat bəli, yox, bəli. Məhz 20 min olduğunu araşdırılmasını tələb edir. Bəli, o məsələ özü də çox ciddiyyətlidir, çünki nə üçün o rəqəm haradan meydana gəlib, nə üçün həmin rəqəmdən söhbət gedib. Əvvəl Zeynalı o məsələlərin üzərində çox diqqətlə yönəltdi, məhkəmənin diqqətini cəlb etdi. Şübhəsiz ki, o məsələlər araşdırılacaq. Yəqin məhkəmə yəni ifadələr davam edəcək və sonrakı ifadələrdə suallar veriləcək və onlar dəqiqləşdiriləcək. Fəxrəddin müəllim, bugün neçə epizod üzrə Əvəz Zeynalı ifadə verdi? Ümumi məsələlər üzrə, bütün epizodlar üzrə o məsələləri şərh verdi. Bütün epizodlar. Bəli, bəli, bəli. O məsələlər ancaq suallar və digər epizodlar üzrə dəqiqləşdirmələr aparılacaq. Neçə vəsadət təqdim olundu? Biz deməli iki vəsadət təqdim etdik. Bir vəsadət redaksiyanın hansı ki götürülüb diktafondur, Facebooklar, mülkiyyətində olan sənədlərdir. Notebooklardır. O məsələlərlə bağlı o dəqiqləşdiriləcək, sonra yenidən biz o vəsadəti təqdim edəcəyik. İkincisi səhhəti ilə bağlı
biz təqdim etdik vəsaitə. O da ondan ibarət idi ki, səhətində onun kataraktı gözlərində və eyni zamanda şəkəri də var, qan təzyiqi də var. Ondan görmə sinirlərini zədələyir. Ona görə hesab etdik ki, ona təcili əməliyyat aparılmalıdır. Məhkəmə o məsələni qismən təmin etdi. Biz həm onu təcridxanaya müraciət edəcək, biz də öz növbəmizdə təcridxanaya müraciət edəcək ki, öz istədiyi mütəxəssislər tərəfindən müalicə alsın və yaxud zərurət olarsa, yəni biz hesab edirik bu zəruridir, onun gözlərində əməliyyat aparılsın. Fəradi müəllim, ötən prosesdə zərər çəkən qismində tanınan Ruslan Vəliyev idi məncə. O imtina elədi, orada da dedi ki, mən şikayətçi deyiləm, mən zorla şikayətçi eləyiblər və bugün bu şikayətlərdən imtina eləyirəm. Əgər imtina eləyibsə, həmin epizod məhkəmə prosesində müzakirədən çıxarılacaqmı? Biz hesab edirik ki, bəli, məhkəmənin o barədə qərarı olacaq. Hər halda bizim ümid edirik ki, müsbət qərarı olacaq. Fəxrəddin müəllim, əvvəl Zeynal.